Bugün Ermənistan baş naziri vəzifələrini icra edən Nikol Paşinyan parlamentdə çıxış edib. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, o Zəngəzurda Rusiya ordusunun iki dayaq nöqtəsinin yaradıldığını elan edib. Gümrüdəki 102-ci hərbi baza Sünik vilayətində iki dayaq məntəqəsi yaradıb. Onlar İran və Azərbaycanla sərhəd ərazilərində yerləşdirilib. Paşinyan Rusiyalı hərbiçilərin Zəngəzurun təhlükəsizliyinə cavabdeh olacağını söyləyib. O, bölgəyə yerləşdirilən Rusiyalı hərbiçilərin dəqiq sayını açıqlamayıb.